Hadi bax. Organlar var, oynaqlar var, oynaqlar. Bədəndə nə qədər oynaq var? 300. Neçə dənə deyir Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə? 360 deyir. Bu oynaqdır da bax. Bu oynaqdır, ayaqda, beldə, sümüklər arasında oynaqlar. İstədiyin kimi sən belə tutursan, söykənirsən, oturursan, ayağını yığıb oturur. İnsanlar var ki, beli tərpənmir, oynaq düppələn düzdür. Qalıb bir formada. Əl açılmır, yəni oynağı işləmir. Deməli, sən nemətsin desən, yox. Yəni, sən istədiyin formada əyilib uzanırsan. Yəni, oynaqlar işləyir. Ona görə Peyğəmbər əleyhissalatu vəssalam deyir, sizə öyrədimmi bu bədəninizdə olan bu oynaqların şükrünü vermək üçün neyin? Hər gün açılanda bununla açılırsan da sən yox. Hər gün açıldı yerində adamsın, 360-ı da. Şükrünü verməlisən sən bunu. Çünki olmayanlar var. Öyrədimmi? Deyirlər, öyrəd. Deyir, iki rükət duha namazı. Vəssalam. Allah rəhmətinə bax. Vallahi. Və təsəvvür elə miskin, həqiqi miskin. Oyanır, iki rükət namaz qılmadan yaşayırıq. Duhanı qılmadan yaşayır. Sonra deyir, verdim haqqını. Sən gör, nə qədər zikir eləməlisən haqqını vermək üçün onu bir-bir hamısına görə şükür etməlisən. Edə bilmirsən, Allah rəhimlidir. Təşri edib bunu. Duhanı namazı qıl. Vəssalam. İki rükət duhanı qıl. Ona görə Allah-ı, Allah-ı, gəlir duha namazını tərk eləməyəsən zahar. İki rükət heç olmasa, ən azı. Ona görə ən az həddi, ikidir, çox həddi, nə qədər istəsən qılırsan. Səhi görüş.